pizza sobasına, İtalyan sobasının üzərinə mozaika daşları vurur. Mozaika daşlarını vurmaq üçün də belə bir material var. Açıq forması buradadır, su ilə qarışdırılmış. Metanət şirkətinin o davamlı yapışdırıcısı var. Maflex gedir adı, ağ rəngdə. 150 dərəcə temperatura dözümlüdür. Həm soyuğa, həm də dediyim kimi 150 dərəcə temperatura dözümlüdür. Bu sobanın izolyasiya elədikdən sonra usta üzərini sıvıyır. Daha sonra bu sıvağın üzərindən həmən o mətanətin o davamlı yapışdırıcısı ilə, Maflex-lə bu mozaika daşlarını yapışdırır. İnşallah artıq yəqin ki, sabaha bilirsiniz ki, bu tam hazır olacaq və restorana yola salınacaq. Sizə də bu cür o davamlı materiallar lazımdırsa, sobanın içərisində istifadə olunan kərpiclər olsun, onun hörgü məhsulları olsun, dostum salam, aksesuarları olsun. Bütün materiallar mağazamızda satışdadır. Mağazamız Saray qəsəbəsində yerləşir. Əgər bunu tikmək üçün də ustamız yoxdursa, usta da axtarırsınızsa, yəni işinin peşkarı ustalar var. Onların nömrəsini verə bilərik sizə, usta ilə ətraflı danışarsınız. Usta öz zəhmət haqqını deyər və sizin istədiyiniz ölçüyə uyğun hansı materiallar gedər, onun siyahısını yazar. Ondan sonra artıq bu işin neçəyə başa gələcəyini demək olar. Aşağıda əlaqə nömrəmiz qeyd olunub, kimə maraqlıdırsa, zəng edə və WhatsApp yazıb öz sifarişini verə bilər.